Salam. Bugün səhifə 54-dən etibarən tapşırıqları izah edəcəm. Uşaqlar, indi mən sizə bir mətn oxuyacağam. Mətnimizin adı Sehirli Söz mətnidir. Və dinlədikdən sonra suallara cavab verəcəksiniz. Ona görə də diqqətlə qulaq asın. Lakin uşaqlar, mən əvvəldə sizə belə bir sual verim. Düşünün ki, bacınızın və ya qardaşınızın maraqlı bir oyuncağı var, robot oyuncağı var və yaxud da ki, pultla işləyən maşını var. Siz necə edərdiniz ki, nə deyərdiniz ki, bacınız və ya qardaşınız həmin oyuncağı sizə oynamağa versin? Və yaxud da ki, sinif yoldaşınızda maraqlı bir karandaş və ya qələm görürsünüz, həmin o qələmdən istifadə etmək istəyirsiniz. Siz nə deyərdiniz ki, sinif yoldaşınız onu sizə versin? Uşaqlar, əminəm ki, siz nəzakətli sözləri xatırladınız. Biz həmin sözlərə sehirli sözlər deyirik. Məsəl üçün, zəhmət olmasa karandaşını ver, baxın. Və yaxud da ki, zəhmət olmasa oyuncağını ver, mən də oynayım. İndi isə uşaqlar, gəlin, mətni dinləyək. Parkdakı skamyada qoca bir kişi oturmuşdu. Balaca Pərviz qocaya yaxınlaşıb, acıqlı səslə dedi. Biraz çəkilin, mən də oturmaq istəyirəm. Qoca kənara çəkilib Pərvizə yer verdi. Balacanın qızarmış, hirsli üzünə baxıb dedi. Sənə nə olub? Mənə heç nə, nədir ki? Sən kimdənsə küsmüsən. Özün də ağlamısan. Düzdür, hardan bildiniz? Mən sihirbazam. Bax, elə bilirsiniz uşağam? Yox, mən belə şeylərə inanmıram. Demək istəyirsən ki, heç kimdən küsməmsən? Qoca incik səslə soruşdu. Yox, düzdür, mən evdəkilərdən küsmüşəm. Belə getsə, evdən qaçacaqam. Qaçacaqsan? Hə, qaçacaqam. Leylanın nə qədər flamasteri var, birini də mənə vermir. Buna görə evdən qaçarlar. Təkcə bu olsaydı nə var idi? Nənəm bir qoğala görə məni mətbəxtən qovdu. Qardaşım qayıq sürməyə gedir, mənə aparmır. Heç kim məni sevmir. Yox, qaçacağım evdən. Qoca bir qədər fikirə getdi. Sonra üzünü Pərvizə çevirib dedi. Hə, balaca, mən sənə kömək edə bilərəm. Bir sehirli söz bilirəm. Onu kimə desən, səndən heç nə əsirgəməz. Ancaq bu sözü deyəndə, həmin adamın düz gözlərinə baxmaq lazımdır. Pərviz qocanın sözlərinə inanması da yavaşca soruşdu. O nə sözdür elə? Qoca əyilib oğlanın qulağına nə isə pıçıldadı və ucadan dedi. Amma sözü demək qaydasını unutma ha! İndi bunu yoxlayaram deyib Pərviz evlərinə getdi. Uşaqlar sizcə Pərviz qocanın dediyi sözlərdən düzgün istifadə edib ailə üzvləri ilə ünsiyyətini düzəldə biləcəkmi? Yəni, həmin o sehirli sözdən istifadə edəcəkmi? Bəs yaxşı, sizcə ailə üzvlərinin Pərvizə qarşı münasibəti niyə belədir? Yəni, niyə heç kim onu özü ilə gəzməyə aparmır, mətbəxtdən qovur və flamasterını vermir? Sizcə qoca ona hansı sehirli söz dedi? Bəli, məncə də eyni şey düşünürük sizinlə. Zəhmət olmasa sözüdür. Gəlin görək, həqiqətən də həmin sözdürmü sehirli söz? Bəs sizcə ailə üzvləri niyə Pərvizə qarşı bu cür münasibət göstərirlər? Bəli, çünki o istəyərkən kobud şəkildə istəyir, nəzakətli istəmir. Leyla masa arxasında oturub nəsə çəkirdi. Qardaşında rəngli flamasterlər var idi. Qarşısında rəngli flamasterlər var idi. Pərvizi görən kimi flamasterlər qabağına çəkib, əli ilə üstünü örtdü. Qoca aldatdı məni, Pərviz düşündü. Beləsinə söz təsir edər. Pərviz bacısına yaxınlaşdı. Düz onun gözlərinə baxıb, yavaşca dilləndi. Leyla, mənə flamaster ver də, zəhmət olmasa. Leyla gözlərini süzdü. Sonra diqqətlə Pərvizə baxdı. Əlini flamasterların üstündən çəkib dedi. Hansını istəyirsən? Mən göyü. Leyla göy flamasteri götürüb Pərvizə verdi. Pərviz bu işə mat qaldı.
Gedim nənəmin yanına görüm, indi məni qova, indi də məni qovacaqmı? Uşaqlar, sizcə Leylanın Pərvizə qarşı münasibəti niyə dəyişdi? Nə üçün o öz flamasterını verdi? Axı o tez öz qabağını çəkmişdi. Bəli, Pərviz sehirli sözdən istifadə elədiyi üçün, yəni zəhmət olmasa sözdən istifadə elədiyi üçün o öz flamasterlarını qardaşına verdi. Nənə mətbəxtə qoğal bişirirdi. Balaca Pərviz onun yanına gəlib yavaşca ətəyindən dartdı. Nənəsi üzünü ona sarı çevirəndə düz gözlərinə baxıb dedi. Nənə, zəhmət olmasa mənə bir dənə qoğal ver. Nənənin üzü sanki işıqlandı. O şirin səslə dedi. Gözəl balam qoğal istəyir. Nənə sənə qurban. Bu dəqiqə ən dadlısını seçəcəyəm sənin üçün. Pərviz nənəsinin boynuna sarılıb onun qırışmış üzündən öpdü. Nahar vaxtı idi. Pərviz sakitcə dayanıb qardaşı Kamranın söhbətinə qulaq asırdı. Kamran dedi ki, sabah qayıqla göldə gəzintiyə çıxacaq. Bu zaman Pərviz qardaşına yaxınlaşıb əlini onun çiyninə qoydu və düz gözlərinə baxıb yavaşca dedi. Kamran, zəhmət olmasa sabah məni də özündə gəzintiyə apar. Hamı birdən susdu. Kamran təəccüblə əvvəl nənəsinə, sonra bacısına baxdı. Apar da onu. Leyla dilləndi. Səndən nə gedir ki? Niyə də aparmayasan? Nənə gülümsündü. Uşaqdır da, könlü istəyir. Zəhmət olmasa, Pərviz təkrar etdi. Yaxşı da, sən deyən olsun, Kamran. Nəhayət dilləndi. Get hazırlaş, səhər yola çıxırıq. Pərvizin sevincinin həddi üdüdü yox idi. Alındı, hamıya təsir etdi. O, doğrudan da sehirbazdır. Pərviz yerindən sıçrayıb küçəyə çıxdı. Parka kimi dayanmadan qaçdı. Amma qoca orada yox idi. Bəli uşaqlar, qocanın Pərvizə öyrətdiyi sehirli söz hansı idi? Zəhmət olmasa sözü idi. Uşaqlar, nəzakətli ifadələri biz artıq bilirik ki, həmin nəzakətli ifadələrdə müəyyən vaxtlarda, məqamlarda istifadə edirik. Salamlaşarkən, salam, xoş gördük, sabahınız xeyir. Təşəkkür edərkən, çox sağ olun, təşəkkür edirəm, minnətdaram. Xahiş edərkən, zəhmət olmasa xahiş edirəm. Təbrik edərkən, mübarəkdir, sağlığınıza qismət və s. Bu cür nəzakətli ifadələr ətrafdakilərə xoş təsir edir. Hər bir məqama uyğun nəzakətli ifadəni seçin. Məqam, sizə kömək edir. Bu məqamda hansı nəzakətli ifadə istifadə edirik? Çox sağ olun. Dostunuzu yarışa yola salırsınız. Bu məqamda ona hansı nəzakətli ifadəni istifadə edirsiniz? Uğur olsun. Kimdənsə kömək istəyirsiniz? Bu məqamda zəhmət olmasa. Uşaqlar, digərlərini də özünüz tapın. Rollu oyun. Aydınla Altayın yeni mənzildə qarşılaşmasını səhnələşdirin. Nitkinizdə nəzakətli ifadələrdən istifadə edin. Bunu sinifdə müəlliminizlə yerinə yetirəcəksiniz. Diqqətinizə görə təşəkkür edirəm.